Göyçay rayonunun Nizami küçəsində iki mərtəbəli yaşayış binasında yanğın olub. Yanğın ikinci mərtəbədə yaşayan rayon sakini 65 yaşlı Fəridə Musayevaya məxsus 4 otaqlı evdə baş verib. Alovun söndürülməsi üçün əraziyə 3 yanğın söndürən maşın və canlı qüvvə cəlb olunub. Dərhal təhlükəsizlik məqsədi ilə bina sakinləri təxliyə edilib. Hadisə zamanı evin 2 otağı əşyalarla birgə yanıb. Qalan hissəsi isə mühafizə olunub. Alovun bütün binanı əhatə etməsinin qarşısı alınıb. Ev sahibi 67 yaşlı Fikrət Məcidov və oğlu 44 yaşlı Pərviz Məcidov müxtəlif yanıq xəsarətləri alıb. Hadisənin elektrik naqilində baş verən qısa qapanma səbəbindən baş verdiyi ehtimal olunub. Faktla bağlı araşdırma aparılır.